Salam istifadəçilər, bu günlər sizə ƏDV boş hesabat necə vermək lazımdır onu göstərəcəm. Bunun üçün sizə BTB proqramı lazımdır. Sadələşmiş vergi boş hesabatını necə vermək lazımdır onu paylaşmışıq videoda. Mükəlləfiyyətinizi öyrənmək istəyirsinizsə onu da həmçinin göstərdiyim növbəti videolarımızda göstərəcəyik. BTB proqramını açırıq. BTB proqramı kimdə yoxdursa yüklənmə qaydasını növbəti videolarımızda qeyd edəcəyik. Fayl, yeni açırıq. Baxın, burada verəcəyimiz hesabatların adları var. Əlavə dəyər vergisi seçirik. Qəbul. Vergi orqanını qeyd etməliyik. Bunun üçün mükəlləfiyyətdən baxa bilərsiniz kim hansı vergi orqanına tabedir. Lokal, Bakı şəhəri lokalı qeyd edirik. Qeyd edir, video Mix Consulting tərəfindən götürülüb. İyul ayı aylıqdır. İl 2021 iyul ayı. VÖN 15.05.166.851 Mix Consulting'in VÖN'ünə istifadə edirik. Sağ olsunlar. Mix Consulting mobil nömrə. Hər kəs öz mobil nömrəsini yazar. Biz hazırda göstərmək üçün ixtiyarı bir mobil nömrə qeyd edirik. 720 qeyd demişdilər deyəsən. Fəaliyyət kodları yoxsa 700-220. Fəaliyyət növünü öyrənim. Mükəlləfiyyətdə göstərilib. Fəaliyyət kodu vergi hesabatlarıdır, mən bilən Mix Consulting'in sayr xidmətlər üzrə seçdi hal-hazırda. Təqdim edəcəyiz əlavələr yoxdur. Mix Consulting ƏDV hesabatının verilməsi, vergi, sadələşmiş, VÖN-ün asılması üzrə ixtisaslaşıblar. Vergi qrupu vergi məcəlləsi çərçivəsində bəyan edəcək məlumatım yoxdur. Fəaliyyət növü AZN. Sonra bunu qeyd etmək lazımdır. Qeyd et, bəyanımı qeyd olundu boş olaraq. Və paket deyib göndərmək lazımdır. Paketdə ən sonuncu yaradılan budur. Birinci olan paketə əlavə edirik. Paketin adı ƏDV İyul. İyun olmalıdır. İyul seçirik biz. Yaradıldı. Sonra şəxsi hesab fəriqasına daxil olub paketi göndərmək lazımdır. İstifadə kodu parol şifrəni vurub bəyannamə, ƏDV və şəxsi hesab fərqəsini daxil olub göndərməyə lazımdır paketi. Həmçinin orada mükəlləfiyyətə baxa bilərsiniz. Növbəti videolarımızda mükəlləfiyyətin baxılması, BTB proqramının yüklənilməsi və paketin göndərilməsini sizə göstərəcək. Hər kəsə uğurlar. Hesabatlar verməyi unutmayın. Ayın 20-sinə kimi də hesabatdan vaxtı.